Deyirəm ki, barlarda viski içən, konyakdan, nə bilim pivədən vurub qucaqdan qucağa gəzən Alyonanı axır ki milliləşdirdik. Görürsüz də, qəşəng əlində armudu stəkanda çay. Armudu stəkanda çay. Deməli, dövlət kanalları var gücləri ilə cırıq Alyonanı Azərbaycan xalqına milli Alyona kimi sıramaq istəyir, amma faydası yoxdur ki, yoxdur. Bu günləri də Mehman Hüseynov dördüncü videonu buraxıb. Video 4. Bəli, haqlıdır. Mehman Hüseynova qarşı haqsızlıq olunubdur. Anasını erməni çıxardıblar, türmədə saxlayıblar Mehmanı falan filan. Mehman da qisasını alır. Həmçinin də mənə atıblar. Mənim üçün də indi cırıq Alyona şanslı itələyirəm Əliyevlərə, Paşayevlərə. Bu bir qisasdır. İlham Əliyev, mənə borcum var. Ay oğraş. Hər dəfə də bunu deyəcəm.